Həzrəti Əmir əl-Möminin Əli əleyhissalatu vəssalamın o qədər böyük fəzilətləri vardır ki, Həzrəti Rasulullah bu barədə buyurmuşdur. Həzrəti Əlinin o qədər böyük fəzilətləri vardır ki, ağaclar qələm olsa, dəryalar mürəkkəbə çevrilsə, heç bir qüvvə onun fəzilətlərini yazıb bitirə bilməz. Çoxlu hədislər var. Bunlardan bir neçəsini qeyd edeyim. Həzrəti Rasullahdan hədislər qeyd olunub ki, Ya Əli, sənin mənə olan nisbətin Harunun Musaya olan nisbəti kimidir. Amma məndən sonra Peyğəmbər dünyaya gəlməyəcək. Ya Əli, sən və sənin şiyyələrin qiyamət gününün xoşbəxtləridir. Ya Əli, mən elmin şəhəri, sən də onun qapısısan. Ya Əli, sənin xəndəkdə vurduğun zərbə insan və cinlərin və bütün məxluqatın ibadətindən üstündür. İlahidən and veririk ki, öz izzət və cəlalətinə xatir Allah bizi Əhl-i Beyt əleyhimussalatu vəssalamın və Əhl-i Beyt vilayətində sabit qədəmlərdən eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.